Salam, hər vaxtınız xeyir olsun. Okey, oyun və kino şou xəbərləri efirdədir. Bryan Singer məxvi insanlar serialına prodüserlik edir. Bu həftə layihə rəsmi olaraq təqdimatı verilmişdi. Fox kanalı məxvi insanlar serialının birinci seriyasının çəkilişi haqqında elan etmişdir. Sürətin mərkəzində övladlarında məxvi gen olan ailəvi cütlük dayanır. İzləməkdən xilas olmaq məqsədi ilə ailə mutanların gizlin hərəkatına qoşulur və öz azadlıqları uğrunda mübarizə aparırlar. Serial Fox Television və Marvel Television tərəfindən prodüserlik olunacaq. Əgər serial uğurlu olsa, o zaman bizi Hugh Jackman, Anne McKellen, Ellen Page və başqalarının simasında qonaqlar gözləyir. Pokemonlar yenidən qayıda bilər. Pokemon Go oyunun sürəti uğurlu fonunda Yapon mədəniyyəti transferi haqqında Amerikan ekranlaşdırılması barədə yeni şayələr gedir. Qərb internet resurslarının məlumatına görə quruluşla Legendary Pictures məşğul olmaq arzusundadır. Bu həftə Yapon kinoteatrında sayıcə 17-ci uzunmetrajlı cizgi filmi franşiza adı altında Pokemon The Move X, Y and Z start götürüb. Yeni Mişar filminin rejissorları məlum oldu. In 2004, a legend was born. Hello. Do you want to play a game? Now, 10 years later. Game Zone Baku'nun verdiyi məlumata görə, Lentin rejissorları daha əvvəllər İşığın Döyüşçüləri və Zamanın Keşiyicisi filmlərini çəkən Michael və Peter Spring qardaşlarıdır. Horanın sujeti açıqlanmır. Franşizanın yaradıcıları James Wan və Lee Wannell yaradıcı prodüserlər simasında qayıdacaqlar. Mişar və Rəsəlik filminin çəkilişləri Toronto şəhərində 12 sentyabr tarixində başlayıb və 21 oktyabr tarixində kimi uzanacaq. Çərşənbə günü Park Sinema və IMAX kinoteatr şəbəkəsi Buz dövrü toqquşma qaçırılmazdır məşhur animasiya yeni hissəsinin press baxışını təşkil etmişdir. Buz dövrü cizgi filmini ümumiyyətlə çox xoşlayıram və qızımla bir yerdə ona baxırıq. Kinoteatrda da sonra elə olur ki, evdə də təkrar-təkrar baxmalı oluruq, çünki Zeynəb çox xoşlayır və Buz dövrü qəhrəmanlarının yeni məcərası mən əminəm ki, uşaqların çox xoşuna gələcək. Bu dəfə də yeni bir qəhrəman olacaq. Siz yəqin ki, bilirsiniz, Buz dövrü filminin yaradıcıları hər dəfə bir yeni qəhrəmanla izləyiciləri sevindirlər. Bu dəfə də bir yeni qəhrəman olacaq. Onu gözləyirəm. Görüm necə qəhrəmandır. Sid, Manny və Diego'nun yeni sərgüzəştləri tamaşaçıların o hətta xoşuna gəldi ki, zalda nəinki uşaqlar, hətta böyüklər də gülürdü. Ən əsas da mən. Möcüzə qadın Cənnət adasını tərk etməlidir. Bu həftə Warner Brothers studiyası Möcüzə qadın komiks blokbasterinin rəsmi təsvirini anons edib. Film Diana'nın uşaqlığı, onun Amazonkanın döyüşçüləri tərəfindən tərbiyə olunması və bunun onun möcüzə qadını olmağı barədə danışılır. Gal Gadot'dan başqa filmdə Chris Pine, Connie Nielsen, Robin Wright, David Twills və başqaları iştirak ediblər. Amazonkanın şahzadəsi haqqında filmin premyerası 1 iyun 2017-ci il tarixində keçiriləcək. Javier Bardem yeni Frankenstein. Universal Pictures studiyası monsterlar haqqında öz kino bəşəriyyətinə aktyor yığımını davam etdirir. Son məlumatlara görə hal-hazırda Frankenstein roluna Oscar laureatı Javier Bardemlə danışıqlar gedir. Qeyd edək ki, baş rollarda Tom Cruise və Russell Crowe çəkilmiş yeni mumiyanın çəkilişləri demək olar ki, yekunlaşılır. Gözə görünməz insan roluna artıq Johnny Depp qeydə almışdır. Bu da son. Kino xəbərlərini dinlədik. Sizinlə mən idim, Arzu. Salam, mən Günel. Həftə ərzində ən son oyun xəbərlərini sizə təqdim edəcəm. Şəbəkədə Headlander Action Platformerinin treyleri çıxıb. Oyunu bizə Psychonauts və Brutal Legend kimi hitləri hədiyə edən Double Fine Productions tərtib edib. Amongst the stars. Welcome to your topia. Headlander. This fantastic future world is ruled by an... Headlander iyulun 26-sında PlayStation 4 və PC-də olacaq.
2K Games Y3-də göstərilən və mətbuatın fikirlərini də özündə cəmləyən Mafia 3-ün treylerinin yeni variantını təqdim edib. Xatırladaq ki, PlayStation 4, Xbox One və PC-də oyunun təqdimatı oktyabrın 7-si olacaq. Game Zone Baku xəbər verir ki, yeni DLC Star Wars Battlefront üçün bir neçə ay ərzində hazır olacaq. Death Star adlanacaq. Death Star əlavəsi Season Pass heyətində sonuncudan əvvəlki dəyişikliyi olacaq. Battlefield oyunu əsasında serial çəkiləcək. Məşhur Battlefield oyunu öz şəxsi serialını ərsəyə gətirəcək. Yeni döyüş serialının çəkilişlərini Paramount TV və Anonymous Content şirkəti təşkil edəcək. Məlum olub ki, Oscar mükafatını alan Michael Sugar layihədə icraçı prodüser olacaq. Pokemon Go uşaqlığınızı xatırlayın. Pokemon Go, Candy Crush Saga və Clash of Clans kimi məşhur oyunları qabaqlayaraq ən sevilən oyun oldu. Pokemon Go Google Play və App Store-da ən çox yüklənilən oyundur. Oyunun gedişində oyunçu gülməli məxluqlar olan Pokemonları tapmalıdır. Ən əsası bunu o kompüter qarşısında deyil, məhz real həyatda edir. Oyunu hazırda ancaq Amerika Birləşmiş Ştatlarda və Yeni Zelandiyada oynamaq mümkündür. Overwatch-un fanatları üçün Overwatch-un fanatı Ana üçün yeni çarx təqdim olunub. Faranın anasının bacarığını PC sahibləri artıq bugün yoxlaya bilərlər. Bütün platformalarda təqdimat yaxın vaxtda olacaq. Ana, reporting for duty. I'm on the attack. Follow me in. Barrier is failing. Hitting you with a nano boost. Get in there and do some damage. Have you in my sights? Yes. Ghostbusters oyununun treylerinin təqdimatı baş tutdu. Layihə iyulun 15-i reallaşdı. The Ghostbusters are back in a brand new video game. And it's open season on ghouls. Mən Günel sizə həftə ərzində ən son oyun xəbərlərini təqdim etdim. Sağ olun. Xatırlatmaq istəyirəm ki, iyulun 30-u, 31-i Yay PES 2016 futbol üzrə PlayStation 4-də yarışma keçiriləcək. Əlavə məlumat üçün səhifəmizi izləyin. Ladies and gentlemen, let's get ready to rumble! Salam, xoş gördü hər birinizi. Mən bugün OK oyun və kino şovusunda özümə oyunçu axtaram və istəyirəm görüm kim gələcək qarşıma çıxacaq. Kimin cəsarəti çatar ki, mənim qarşımda bu oyunda OK-də mənə qalib gəlsin. Kim? Wow! Şəxsən özü, şəxsən özü. Bəli, yalnız da yalnız mən gələ bilərdim o sözlə. Necəsiz Murad bəy? Əla, siz necəsiniz? Xoş görürsünüz. Çox sağ olun. Siz yaxşısınız. Siz mən artıq görürsüz hazırlıqlı gəlmişəm. Dünəndən hazırlaşmışsınız ki, mənə odasınız burada. Mən hər halda mən uşaqdan hazırlaşıram. Siz sizin bağa. Ona görə ki, ümidvaram ki, bax bu oyunda da. Sən heç vaxt mənim bəxtim gətirmə bu oyunlarda. Mən gərəkdən olur. Bilmiyorum, amma bəlkə bu gün bəxtiniz gətirir. Bəlkə də, hə. Hamınız əziz tamaşaçılar. Azərbaycanda nömrə 1 şoumen Azərbaycan əməkdar artisti Murad Dadaşov bizim qonağımızdır. Wow! Murad bəy, PlayStation-a marağınız necədir? Oynuyorsunuz yoxsa 2 dəfə də oynuyorsunuz? Mənim 3 oğlum var. Düşünün ki, PlayStation bizdə evdə dayanmır. Yəni sönmür.
sönmür hətta belə. Mən ümumiyyətlə o yaxşı ki ikinci televizor vardı. İkinci olmasaydı mən ümumiyyətlə məcbur olacaqdım bu bütün həyatımı televizora ancaq PlayStation-a baxım. Üç oğlumun üçü də müxtəlif yaş həddlərindədir. Böyüyün 14 yaşı var, ortancılın 11 yaşı var. Balacan da Allah sağ olsun. Allah sizə qismət edə. Və balacan da 5 yaşı var. Hər hansı da özünə uyğun bir oyunları var, bəli. Amma hansından oynayırsınız? Mən şəxsən yox, uşaqlar oynadığı FIFA 2016. Aha, futbol. Oğlum sevdiyi, balaca oğlum sevdiyi Minecraft var. Aha. Və sonradan Battlefield səfərimizdə və NBA oynayırlar. Və digərlərdən yəni çox da oyunlar. Udursuz yoxsa uduzursuz? Mən adətən uduzuram. O yəni əsas əvvəllər o vaxtı rahat idi. Onlar balaca olanda çox rahat idi. Udurdu onlar. Hə, əlbəttə. Barmaqları balaca idi, noktalar əllərə çatmırdı. İndi isə maşallah. Bir ikincisi də indi yeni kombinasiyalar var. Onları mən bilmirəm. Lap yenilənməni siz bilmirsiniz. Bilmirəm. Deməli, biz hal-hazırda 28 mayda yerləşən Friends klubdayıq. Bu günləri mən Murad Dadaşovla PlayStation 4-də Street Fighter 5 oyununu oynayacağıq. Niyə Street Fighter 5 mənimlə bərabər? Çünki belə qərara gəldik ki, mən bilirəm, ən yaxşısı çünki orada hansı qəhrəmanlar varsa hamısı mənə oxşayır. Böyüdür. Oynamısınız Street Fighter oyununu? Xeyr. İlk dəfədir. Həyatımda ilk dəfədir bəli. Başlaya bilərik? Mən hazır. Birinci oyunçuları seçək. Hı-hı. Bunun adı nədir? Siz onunla oynamaq. Zangief. Zangief. Mənim qəhrəmanımın boyu 2,14 cm, tam mənə boydadır. Çəkisi də 1,81 cm, tam mənə boydadır. 180 kilo, mənə kimi. Bu birisi döyüşü də 190 cm. Amma üstünlük siz tərəfdədir. Hündür boy. Şurada? Daha rahat olacaq döyüşmə. İndi görəydi. Meydan oxuyur. Nə layiq söhüşlərlə müraciət edir. Və round 1, getdi. Başladı. Ümid, bir dəqə. Mənə vurban, mənə vurban. Mənim bir hənənə bir rəqsim var. Bu sənin zərbən idi. O boyda, bu boyda gedib boyaq. Ona görə söhbət boydan gelmir. Amma bu yaşda deyil, söhbət boyda deyil, söhbət başdadır. Gücdür. Burada artıq gücdədir söhbət. Yəni hiç tərpənmir mən qəhrəmanım. Allah sağ ol. At ay. Salat. Mənki rəqs oldu. Mənki rəqs oldu. Ümumiyyətlə həyatda hansı idman növünə məşğul olmusunuz burada? Mən hə. Küçə döyüşü. Əlbəttə bax. Mən çox gedirdim, arıqlanmaq üçün gedirdim o vaxt idmana, şahmatdı, filandı. Çox maraqlı. Hiss olunur. L1, L1-dir, hə? Bəli, L1, L2. L-in düyməsi, L1. L1 olmalıdır. Mənimki deyəsən, o vaxtı... Ancaq əllə vurur belə, nə məsələ? Əllə vurur, ona görə ki, deyəsən, kindidə işləyir. Hiss olunur. Oy, oy, oy. Qucaqlaşırdı, gördün? Nə olardı qucaqlaşırdı? Onu necə elədiniz, Murad bəy? O qayaqdan əllə belə-belə edir, mənə fikrimi yayındırdı. Amma tamaşaçılar da var, fikir verir sonra. Mən gün piyano çalıram. Şıqırbağından piyano olmur. Burada döyüşdən çox, Murad bəy. Adamın fikrin cəlbəyinin mənzərə. Çox gözəl. Boyun, huzur. Fikir verin ki, qoyunlar o qədər qoyundu ki, bizim oyunumuzu izləməyə gəliblər. Bir fikir verin ki, qoyunlar əsasən mənim az öncəkdir. Bəli, vuran kimi əllərini, hətta əllərini belə qaldırırlar. Səhərdə belə olar. Üstünlük sizdə də. Yenə başında əllə, yox nəsə gözlənir. Mənim məşqimə fikir verirsiniz, mənim məşqim 2 dənə balaca qırqı oldu orada. Mənim 2 dənə məşqim var. Əməlli boşluğunuz var. Elə bir şey deyəsən, mən uzacam. Mən əsəbləşdirənə qədər. Bir əsəbləşdi havamdır. Elə bu əsəbləşməkdən söz düşmüş yəni. Bəzən elə anlar olur ki, məsələn, qarşımızdakı insan elə əsəbləşdirir ki bizi. İstəyirik onu döyək, çırpışdıraq. Olur elə. Elə bir hal olur məsələn. Siz ona döyümüz, əzmisiniz. Döyümə, əzmək artıq yaş etibarilə artıq keçdi o dövrün. Məsələn, gənclik illərində, məktəb vaxtlarında. Mən ümumiyyətlə biraz səbirsiz insanam. Kifayət indiyənə qədər səbirsiz insanam. Uşaqlar biraz orada istirahat edin. Amma da gəlin orada oturun bir dağda, necədə bir oturun bir istirahat edin, bir çörək yiyin. Bulaq suyundan içi. Bulaq suyundan içi. Yox, mən əslində qalsa bizi necədir. Mən əsəb elə bir şeydir ki, çox mən yəni çox səbirsiz bir insanam. Və insanın hardan birdən belə deyim də, ən çox məni özümdən çıxaran insanın tərsliyi olur. Digər yəni, aha. İnsan tərs olanda, yəni heç kimi eşitməyəndə, bilməyəndə. Ancaq öz bildiyini eləyəndə adam. Mən özüm bu yaşıma qədər dinləyən insanam.
Yani her hansı bir fikir söylenirsə, qəti belə bir şey yoxdur. Yo, mən burada qəti prinsipial fikirdən belə deyil, deyil. Aha. İnsan ağıl ağılın üstündür. Əlbəttə yaşdan asılı olmayan insan əlbəttə üzləşdiyi bir məkanda, üzləşdiyi bir insanlardan nəsə qazanır. İndi mən yenə deyirəm, dindar insan olmasam da, Allah'a inanan insanam. Və fikirləşirəm ki, hər halda Allah insan qarşısında kimisə çıxarırsa, bu elə belə deyil. Mütləq kimisə sizin həyatınızda missiya. Bax, mənim bugün bura gəlməyimdə də bir missiya var ki, sizin həyatınızda bax, bu anında mən çıxmalıydım qabağınıza ki, bir şey deməliydim. Siz çıxmalıydınız, bu uşaqlar görüşməliydilər nəhayət. İndi düşünün, bunlar bir oyunda yaşayırlar neçə müddətdə, mən heç vaxt görüşmürlər. Qoyunlar heç vaxt belə bunlardan bizim sayənizə görüşdülər. Bunlar görüşdülər. Deməli, sizi əsəbləşdirən əsas əlamətlərdən biri qarşınızdakı insana tərsdir. Bəli, bax, bu görürsünüz, tərs oldu sizin bu. Və onu məhv elədiniz. Zangiyev qutu. Zangiyev də Dağıstan nümayəndəsi deyəsən. Belə xarici görünüşdən biraz mənə oxşuyur. Saqqalı, saçı. Bu Conan McGregor daha çox. Conan. Hər halda düşünürəm ki, insanlar yaşından da asılı olmayaraq, hər halda mövqeyində də asılı olmayaraq, həyat bizi təcrübələndirmək yorulmur. Biz qəhrəmanlarımızı sonra dəyişə bilərik də, yazılır, artıq görürsünüz, özündə deyil. Saçları tökülüb. Təcrübə yardım filan həkimlər oradan. Burada elə bir yerdə ki, təcrübə yardım ancaq vertolyotla gələ bilər. Düşünün ki, 200-181 kilodur. Mən bilirəm 181 kilo olmaq nə demək, mən olmasam da belə. Onun yarısı boyu. Amma hər halda bilirəm 181 kilodur. Orada nə edərsən? Bu qoyunları necə yesin? Nə manqalı var, nə şişi var, nə bilim bastırması soğanı. Bəlkə elə çiçi götürüb yeyir. Və bu çiçi yeyir deyə axırıma belə qoyunu qutarır. Görürsün? Oy oy oy. Nəyi var? Nəhayət deyəsən üstünlük mənim əlimdədir. Bu elə şərhdən söz düşmüşsən. Bilirəm bəlkə Murad bəy elə bizim oyunu şərh eləyəsiz biraz. Belə şərh edə bilərəm ki, sol cinahdan, sağ cinahdan, sol cinahdan. Mən, yəni, mən fikirləşirəm, mənə elə gəlir ki, bunun üçün ən böyük narahatçılıq törədən bunun əynində giyindiyi qırmızı tumandır. Niyə? Yəni, mən fikirləşirəm ki, digər bir geyimdə gəlsə, baxın, biraz özünü, yəni, tam. Necə oldu, oturmuş sözü, rahat idi, çox rahat idi. Qoyunlar bu tərəfdən, nə bilim, oradan quşlar filanlar o bir tərəfdən. Digər tərəfdən bu cavan oğlan gəldi, uzun saç. Nə niyyətlə gəldi, nə sözlə gəldi, məcbur oldu. Nəydi vardı, yataqdan durub çıxdı qabağına ki, gəl mən səni döyüm. Son illər xüsusi zövq alıram kinokomediyalardan. Baxmayar ki, həmişə, hər bir insan baxır, mən son illər nəfə kinodan rahatlıq gözləyirəm. Mən belə, düzdür, Interstellar filminə sevə-sevə baxdım, 3 saat. Bir dəfə, 3 saat ikinci dəfə sərf elədim. Çox mənalı, çox dərin, çox beyin, nə bilim, inkişaf etdirən, yeni tərs düşüncə yaradan bildi, amma mənim üçün ağırdı yəni. Mən daha çox... Siz də azıq komediya, yumor janrı olan. Mən rahat filmlər sevirəm. Nədənsə bu son zamanlar həyat gərginliyi o qədərdir ki, bəli, insan... Ona görə də bax, mən sizə deyim ki, son zamanlar ölkəmizdə çəkilən filmlərin komediya janrı olan filmlər xüsusi bir zövq verir insanlara. Bəli. Bunu geçsə olur bunu, bu... Hoppa! Oy, oy, oy. Gözlənilməz hərəkət. Ümid, ümid oyuna qoşuldu. İndi ayrıb hələ. Uzuruq, yoruldum. Vaxtında ayrılmaq lazım. Sən fufan ayıqdan çıdaqan, çıdaqan, hala baxın, xanacan! Rək seni, bax, sapara, numudur, rək, rumur, rək, rumur, rək, rək, rumur, rək, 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 Qıpqırmızı! Mənə əsəbləşdirmə! Mənə əsəbləşdirmə sənə dedim! Adım! Belli başda oyunu üstünlüyü sizə. Ana, mənə dedin! Mənə dedin da la! Qoy, bir dəqiqə deyəm. Hala, çap! Rəqs elədi, bax, fikir verirsən. Ən həyəcanlı anında rəqs elədi. Məğlubiyyətsizlik seriyasını son qoya bilmədim bu oyunda, biliyorsan. Belə geçsək. Və beləliklə, sonuncu raunda yaxınlaşırıq. Zangiyev, xüsusi əsəb... Nekalliyə, rəqsi. Nekalli! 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 Mən burada bir dənə tapmalıyam da bu. Qeyr adi bir dənə. Oy, oy, oy. Ümid. Aha, bəli. Mənə sənə iki xəbər var. Biri yaxşı xəbər, biri pis. Aha. Hansından başlayın? Siz yaxşı xəbərdən başlayın. Yaxşı xəbər ondan ibarət ki, mən özümə tək gəlməmişəm bura, şovumuza. Və özümlə ən kiçik oğlum gətmişəm. Mən udmaq yətmiş sonda. O ikinci xəbərdir. Artıq sələdə ikinci xəbəri. O artıq gələcək indi bura. Hətta. Və hazırdırsa, Ziko, hazırsan? Gəl, salam bir. Salam bir. Ziko, boş olun, qəhrəman olacaq. Beləliklə, gəl, gəl otur burada. Hazırsan?
Getdi. Bugün hələ uşaqdır da vurma, onu nəzərə al, xahiş edirəm. 5 yaş var, neçə yaşın var bugün? 25. 20 yaş fərqimiz var, xahiş edirəm. Zərbələr endirəndə bir vaxtdır. Amma desəniz, mənə imkan vermir zərbə endirim. Bugün desən 2 qat zərbə alacam mən. Evet, bu da oyunun talihi. 5 yaş uşağın hesabını karşısında diyanmak çetindir de elbette. Bəli. Özün başa çıksın. Ben artık şu... Ne budur? Wow! Təbriklər! Təbriklər! Ziko sen de təbrik. Eyvallah. Boyunlar böyle sevinir. Murat Bey, sizi qələbə münasibətlə təbrik edirəm. Teşekkür ederim, çok sağ olun. Qələbə de bizim həmsə. 181 kilo olan, boyu 214 santimetre olan insan... Qələbə... Ucuza bilərdi. O, mən ucuza bilərim, o yox. Və sizə Zebraveri restoranından hədiyəmiz var, sertifikat. Gedib orada dadlı yeməkləri yiyə bilərsiniz. Və... Mənim arıqlamaq ümidlərim sona çatdı, yəni sıfır. Yenə də. Biz imkan verir dedik ona. Sonra soruşun, niyə görə köksə. Budur hədiyəm. Və oha siz gül salonu. Bu da sertifikatdır, hədiyəmiz var. Oha, yox, oha siz gül salonu. Geyinləri seçirdim. Deməli, oha siz gül salonu, yeganə Azərbaycanın gül salonu ki, Interflora beynəlxalq şirkətinin üzvüdür və dünyanın istənilən nöqtəsinə gül hədiyə göndərə bilərsiniz. Təşəkkür edirəm. Və burada mən belə başa düşdüm ki, ooo, ne dediniz bunu artıq edin? Çox sağ olun, minnətdaram. Sağ olun, siz sağ olun. Çox sağ olun. Bir daha sizə təşəkkür edirəm. Gəldiyiniz üçün yox. Həm gəldiyiniz üçün. Yox, məni məğlub etdiyiniz üçün. Uğurlar olsun, təşəkkür edirəm. Sağ olun, sizə də uğurlar. Ümidvaram ki, növbəti oyunlarda sizi unutacaq. Qələbə qazanacaq, nəhayət. Xahiş edirəm, xahiş edirəm. Alak, kamu jo, hadi ya.